Sentyabrın 11-də gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata göre, Bakıda ve Abşeron yarımadasında hava şəraitinin değişken buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olacaq. Havanın temperaturu gecə 18-21, gündüz 28-31, Bakıda gecə 18-20, gündüz 28-30 dərəcə olacaq. Atmosfer tezliyi 761 mm civə sütunundan 758 mm civə sütununa enəcək. Nisbi rütubət 60-65%, gündüz 40-45% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacaq, qısa müddətli yağış yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 28-32 dərəcə, dağlarda gecə 8-13, gündüz 15-20 dərəcə olacaq.